müstəqilliyin möhkəmləndirilməsinə mane elər. Xalq cəbhəsi müsafat hakimiyyəti dövründə respublikada siyasi və iqtisadi böhran daha da dərinləşdi. Yeni idarəçilik mexanizmi işləmirdi, iqtisadiyyatda soyğunculuq başalıq gedirdi, sərvətlərimiz talanır, xaricə satılan mallar əvəzinə alınan valyuta çox vaxt xarici banklarda şəxsi hesablara köçürülürdü. Buraxılan nöqsanlar hər şeydən əvvəl hakimiyyət orqanlarının düzgün qurulmayan kadr siyasəti ilə bağlı idi. 1992-ci il mayın 15-də imzalanmış Daşkənd müqaviləsinə görə SSR-nin hərbi əmlakı bölüşdürüldü. Azərbaycana verilən silah və hərbi sursat əsasında ordunun təchizatı nisbətən yaxşılaşdı. Aviasiya polku yaradıldı. Xəzər donanmasının qüvvə və vəsaitinin 25% Azərbaycanın payına düşdü. Lakin Azərbaycana verilən obyektlər texnika qənaətbəxş vəziyyətdə deyildi. 1992-ci ilin iyununda Prezident Əbülfəz Elçibəy silahlı qüvvələri vahid mərkəzdən idarə etmək məqsədi ilə vahid komandanlıq yaradılması haqqında fərman verdi. Azərbaycanın milli ordusu xüsusi təyinatlı polis dəstələrinin köməyi ilə işğal olunmuş ərazilərinin bir hissəsini quldurlardan təmizlədi. 1992-ci ilin 12 iyununda Azərbaycan ordusunun Ağdərə əməliyyatı nəticəsində Göranboy bölgəsinin işğal edilmiş torpaqları azad olundu. Azərbaycan ordusunun cənub bölmələri Xocavənd istiqamətində gedən döyüşlərdə düşmənə ciddi itkilərə məruz qoydular. AXC müsabat hakimiyyəti xarici siyasətdə ciddi qüsurlara yol verdi. Böyük dövlətlərin iqtisadi və siyasi maraqlarına əsaslanan dünya siyasətini düzgün qiymətləndirmədi. Hökumətin Türkiyəyə meyilliyini açıq nümayiş etdirməsi nəinki regionda maraqları olan Rusiya və İranı, hətta qərb dövlətlərini də narahat edirdi. Mərkəzi Asiyanın Türk dövlətləri ilə aparılan siyasət uğursuz idi. Bütün bunlar Ermənistanın təcavüzkar siyasətinə qarşı Azərbaycanın beynəlxalq aləmdən dəstək almasına, təcavüzün siyasi yollarla aradan qaldırılmasına mane oldu. İqtidarın Azərbaycan haqqında həqiqətləri dünya birliyinə çatdıra bilməməsinin nəticəsi idi ki, ABŞ Konqresi 1992-ci 24 oktyabrda Azərbaycanı güya Ermənistanı blokadaya salmaqda günahlandıraraq Azadlığı Müdafiə Aktına Azərbaycana dövlət səviyyəsində hər cür yardım göstərilməsinə sərt məhdudiyyətlər qoyan 907-ci düzəliş qəbul edildi. Dövlət çevrilişi ilə hakimiyyətə gəlmək istəyən sərkərdələr 1992-ci ilin sonu 1993-cü ilin əvvəllərində hərbi qüvvələrimizi strateji əhəmiyyətli Kəlbəcərdən, az sonra Ağdərə bölgəsindən çıxardılar. Ağdərə-Kəlbəcər yolu düşmən tərəfindən tutuldu. 1993-cü ilin fevralında Ermənistan ordusu muzlu əsgərlərinin iştirakı ilə Ağdərə istiqamətində əks hücuma keçdi. Qısa müddətdə azad edilmiş ərazilər yenidən düşmənin əlinə keçdi. 1993-cü aprelin 3-də Kəlbəcər düşmənin əlinə keçdi. Dinc əhalidən 15 minə dək əsir götürüldü. Düşmən əlinə keçməmək üçün neçə-neçə qız gəlin özünü sıldırım qayalardan atıb məhv etdi. Kəlbəcərin işğalından sonra BMT Təhlükəsizlik Şurası 822 sayılı qətnamə qəbul etdi. Qətnamədə bütün işğalçı qüvvələrin Kəlbəcər və işğal olunmuş Azərbaycanın digər rayonlarından dərhal çıxarılması tələb olunurdu. Nə bu, nə də 853, 874, 884-cü qətnamələr indiyədək yerinə yetirilməyib. Kəlbəcərin itirilməsi ölkədə siyasi böhranı daha da dərinləşdirdi və Azərbaycan Xalq Cəbhəsi müsavat iqtidarının süqutunu yaxınlaşdırdı. Milli qurtuluş. Hakimiyyətə gələnlərin kamil dövlət adamları olmadıqlarını görən xarici və daxili düşmən qüvvələr Azərbaycanı bir neçə yerə parçalanma həddinə gətirdilər. Xalq içərisində dayaqlarını itirməkdə olan hakim dairələr Heydər Əliyevin nüfuzundan ehtiyatlanaraq onun Naxçıvan Muxtar Respublikasında gördüyü quruculuq işlərinə mane olmaq yolunu tutdular. Naxçıvan Muxtar Respublikasına enerji verilməsi, Bakı-Naxçıvan qatarının hərəkəti dayandırıldı. Naxçıvan blokadaya alındı. Naxçıvan qonşu ölkələrdən enerji almaqla tələbatın qismən də olsa ödənilməsinə nail oldu. Xalqın qabaqçıl qüvvələrinin başçılığı ilə ölkədə qurtuluş hərəkatı başladı. Xalq böyük fəlakətin yaxınlaşmasını hiss edir və bütün ümidlərini Heydər Əliyevə bağlayırdı. 1992-ci oktyabrın 16-sında Azərbaycanın 91 nəfər tanınmış ziyalısı səs gezisi vasitəsilə Heydər Əliyevə müraciət edərək onu xahişlə böyük siyasətə dəvət etdi. 1992-ci ilin noyabrın 21-də xalqın Heydər Əliyevə hakimiyyətdə görmək istəyinin nəticəsi olaraq Naxçıvanda Heydər Əliyevin sədrliyi ilə Yeni Azərbaycan Partiyası yaradıldı. Heydər Əliyev yekdirliyi ilə partiyanın sədri seçildi. Partiyanın həmin tarixli bəyanatında qeyd olunurdu ki, bu partiyanın başlıca proqram məqsədi dövlət müstəqilliyinin möhkəmləndirilməsi, ərazi bütövlüyü, demokratik hüquqi dövlət ictimai həmrəylik, sabit və sosial istiqaməti iqtisadiyyatı yaratmaqdan,
demokratik islahatlar həyata keçirmək uğrunda mübarizə aparmaqdan ibarətdir. 1993-cü ilin iyununda Gəncədə hərbi qiyam baş verdi. Sürət Hüseynovun təsiri ilə 709 sayılı hərbi hissə müdafiə nazirliyinə tabi olmurdu. 1993-cü ilin avqustunda Əlikram Hümmətov tabiçiliyində olan batalyonları Füzuli bölgəsindən geri çəkməklə Respublikanın 7 canıb rayonunda qondarma talış Muğan Respublikası yaratmağa çalışırdı. Heydər Əliyev həmin bölgədən olan deputatlar, ziyalılar və aqsaqallarla görüşdü. Televiziya vasitəsilə bölgə əhalisinə müraciət etdi. Körtəbi miting dalğası Hümmətov və onun əhatəsini süpürüb atdı. Talış Muğan Respublikası ləğv edildi. Separatçı ünsürlər eyni vaxtda ölkəmizin şimal-şərq bölgəsində sadvalçılar Ləzgistan dövləti yaratmaq xülyasına düşmüşdülər. Bu çıxışların da qarşısı alındı. Bunların hamısı Moskvadan idarə olunurdu. İyunun 4-də Sürət Hüseynovun başçılıq etdiyi hərbi qüvvələr qanunu hakimiyyətə qarşı qiyam qaldırdılar. Qiyamçılar Bakıya Milli Məclis sədrinin, baş nazirin, bir qədər sonra isə prezidentin istifa verməsi tələbi ilə ultimatum göndərdilər. Cavab almadıqda isə Bakıya doğru hərəkət etdilər. Heydər Əliyev öz məsləhətləri ilə xalqı yaxınlaşmaqda olan daha böyük fəlakətlərdən qurtarmaq üçün iqtidara yol göstərməyə çalışırdı. Lakin dövlət rəhbərləri bu məsləhətlərə məhəl qoymur, səriştəsiz siyasətləri ilə ölkəni parçalanmaq, vətəndaş müharibəsi həddinə gətirib çıxardılar. Son anda onlar kömək üçün Heydər Əliyevə müraciət etdi. 1993-cü iyunun 9-unda Heydər Əliyev hökumətin onun ardınca göndərdiyi təyyarə ilə Bakıya gəldi. Xalq öz xilaskarını sevinclə qarşıladı. Bu dövrdə Azərbaycanın taleyi sanki Gəncədə həll edilirdi. Genişlənməkdə olan vətəndaş müharibəsi təhlükəsini aradan qaldırmaq üçün Heydər Əliyev iyunun 13-14-də Gəncədə oldu. Düşünülmüş manevr edərək Sürət Hüseynov başda olmaqla hərbi müxalifəti zərərsizləşdirə bildi. 1993-cü iyunun 15-də Heydər Əliyev Ali Sovetin sədri seçildi. Həmin gün tarixə Milli Qurtuluş Günü kimi daxil oldu. Bu gün 1997-ci ildən Milli Qurtuluş Günü kimi qeyd olunur. Vətəndaş müharibəsinin, separatçılığın qarşısı alındı. Azərbaycan dövlətçiliyini və müstəqilini qoruyub saxlamaq mümkün oldu. 1993-cü il iyunun 18-də Prezident Əbülfəz Elçibəy xəbər vermədən paytaxtı tərk edib, anadan olduğu Ordubad rayonunun Kələkə kəndinə getdi. İyunun 24-də Ali Sovet Prezident səlahiyyətlərini də Heydər Əliyevə həvalə etdi. Heydər Əliyev vətəndaş müharibəsini dayandırmaq üçün Sürət Hüseynovu baş nazir vəzifəsinə təyin etdi və onu öz sayıq nəzarəti altında saxladı. 1993-cü ilin iyulunda Ağdam, avqustunda Cəbrayil, Füzuli, Qubadlı, oktyabrda Zəngilan düşmən tərəfindən işğal olundu. 1993-cü il avqustun 29-da Milli Məclisin qərarı ilə Prezident Əbülfəz Elçibəyə etimad haqqında referendum keçirildi və referendumda iştirak edənlərin 97,5%-i Prezidentə etimadsızlıq göstərdi. 1993-cü il sentyabrın 24-də Azərbaycan MDB-yə daxil oldu. 1993-cü oktyabrın 3-də Azərbaycan xalqı Heydər Əliyevə alternativ əsasla səs çoxluğu ilə Azərbaycan Respublikasının prezidenti seçdi. Milli dövlətçiliyin möhkəmləndirilməsi uğrunda mübarizə. Ümumxalq dəstəyi ilə prezident seçilmiş Heydər Əliyev andiçmə mərasimindəki nitqində dövlət müstəqilliyini möhkəmləndirmək, ərazi bütövlüyünü və tam suverenliyini təmin etmək, əhalinin rifahını yaxşılaşdırmaq vəzifələrini həyata keçirəcəyini bəyan etdi. 1993-cü oktyabrın 30-da müxtəlif siyasi qüvvələrə sadiq hərbi hissələrin döyüş bölgəsində törətdikləri təxribat nəticəsində Zəngilan rayonu da işğal olundu. 1993-cü noyabrın 1-də Prezidentin fərmanı ilə Dövlət Müdafiə Şurası yaradıldı. Müvafiq qərarlar qəbul edildi. 1993-cü noyabrın 2-sində Heydər Əliyev televiziya ilə xalqa müraciət etdi. Onu ölkənin qeyrət və azadlığı uğrunda birləşib düşmənə qarşı mübarizəyə qalxmağa çağırdı. Orduya xalq və dövlət yardımı genişləndi. Beyləqan istiqamətində hücuma keçən düşmən xeyli itki verib geri çəkilməyə məcbur oldu. Etibar İsmailovun Xankəndi istiqamətində pusquya düşən kəşfiyyatçı dostlarını xilas etmək üçün qumbara ilə özünü düşmən tankının altına atıb patlatması xalqın qəhrəmanlıq tarixində şərəfli səhifələrdən biridir. Ölümündən sonra Etibar İsmailova milli qəhrəman adı verildi. 1994-cü ilin əvvəllərində Milli Ordunun hücum əməliyyatı nəticəsində Füzuli rayonunun Xoradiz qəsəbəsi və 22 kəndi, Cəbrayil və Kəlbəcər rayonlarının bir sıra yaşayış məntəqələri düşməndən azad edildi. Azərbaycan ordusunun möhkəmlənməsi, Respublikanın NATO-ya yaxınlaşması Rusiyanın hakim dairələrini narahat etdiyindən Ermənistana hərbi yardım daha da artırıldı. Rusiya 1992-ci 24 martda
Atəmin Minsk qrupunun üzvlərindən biri olmasına baxmayaraq, münaqişəni yatırmaq əvəzinə, imperiya pərəst siyasətindən əl çəkməyərək Ermənistanın xeyrinə saziş layihəsi təklif etdi. Azərbaycanın sazişi imzalamaqdan imtina etməsi Ermənistanın təcavüzünü daha da genişləndirdi. Ağdam və Ağdərə rayonlarının bir neçə yaşayış məntəqəsi işğal edildi. Ermənilərin itkisi daha böyük idi. Uğurlu xarici siyasət nəticəsində 1994-cü il 12 mayda Azərbaycan ilə Ermənistan arasında atəşkəs əldə edildi. Ordu quruculuğunu möhkəmləndirmək məqsədi ilə vaxt qazanmaq üçün atəşkəsin elan edilməsi taktiki gediş idi. 1994-cü ilin 20 sentyabrında Prezident Heydər Əliyevin təşəbbüsü ilə iqtisadi və siyasi təfəkkürün bəhrəsi olan milli həyatımızda qlobal əhəmiyyətə malik əsrin müqaviləsi imzalandı. Əsrin müqaviləsinin imzalanması müstəqilliyimizin əleyhdarlarını daha da hiddətləndirdi. 1994-cü 29 sentyabrda daha ağır cinayət törədildi. Ali Sovetin sədr müavini Afiyyətdin Cəlilov və Prezident yanında xüsusi idarənin rəisi Şəmsi Rəhimov qətlə yetirildi. Bu, Prezidentin əhatəsini zəiflətmək üçün siyasi terror aktı idi. Oktyabrın 2-sində pozcu qüvvələrin təsiri ilə xüsusi təyinatlı polis dəstəsinin 30-a yaxın döyüşçüsü Respublika Prokurorluğunun binasını zəbt etdi. 1994-cü 4 oktyabrda Gəncədə Sürət Hüseynovun tərəfdarları icra hakimiyyətinin binasını tutdular. 1994-cü il oktyabrın 3-dən 4-ünə keçən gecə Heydər Əliyev daha bir siyasi sayıqlıq göstərərək dövlət müstəqilliyinin xilası naminə radio və televiziya ilə xalqa müraciət etdi. Xalq və Heydər Əliyev birliyini görən qiyamçılar geri çəkilməli oldu. 1995-ci il 13 martda yenidən dövlət çevrilişinə cəhd baş verdi. Xüsusi təyinatlı polis dəstəsi əməkdaşları Axsafə və Qazax rayonlarında dövlət idarələrini ələ keçirdilər. Bakıda isə Cavadov prezidentin və Ali Sovet sədrinin istifası tələbi ilə çıxış etdi. Hökumət qüvvələrinin çevik əməliyyatları nəticəsində onların qarşısı alındı.